Rusiyalı müxalifətçi Aleksey Navalny'nin mətbuat xidmətinin rəhbəri saxlanılıb. Belə ki, Navalny'nin sözcüsü Kira Yarmış 9 sutkalıq inzibati həbsə göndərilib. Yarmış 23 yanvarda sanksiyalaşdırılmamış aksiyanın təşkilində günahkar bilinib. Ötən ilin dekabrında Ermənistanda girovluqdan azad edilən Şahbaz Quliyevin anası Sənəm Quliyeva vəfat edib. Bu barədə mərhumun oğlu İlham Quliyev məlumat verib. Şahbaz Quliyev Dilqəm Əskərovla birgə 2014-cü ildə Kəlbəcərdə öz yurdlarını ziyaret etmək istəyərkən Ermənistan əskərləri tərəfindən girov götürülüblər. Onlar 2020-ci il dekabrın 14-də əsir və girovların qarşılıqlı qaytarılması zamanı Bakıya gətiriliblər. Vətən müharibəsi dövründə 671 təhsil işçisi döyüşdə iştirak edib. Bu sözləri Təhsil Naziri Emin Əmrullayev bugün keçirilən briefingdən sonra Anius Azza açıqlamasında bildirib. Nazir qeyd edib ki, müharibədə iştirak edən təhsil işçilərindən 20-si məktəb direktoru, 32 nəfəri isə direktor müavini olub.